Ve keçirik tarixdə bugün yaşananlara 25 aprel tarixi hansı hadisələrlə yadda qalıb, kimlər gəlib, kimlər gedib. Xəbəriniz olsun. Aprel. Saya-saya aprelin də sonu göründü. Yenə də geridə qoyduqlarımıza nəzər salacağıq. Unutmamaq üçün, aradan illər ötüb, dünyadan köçəndən sonra belə cəzalandırılan birindən danışacağım sizə. İngiliz inqilabının başçısı Oliver Cromwell-dən. Bugün doğum günüdür. 1599-cu ildə dünyaya gəlib. Cromwell-in ordusu Kral Birin ordusu üzərində qələbə qazanaraq vətəndaş müharibəsinə son qoyur. Oliver Cromwell isə lazımi hüquqlar qazanandan sonra parlamentin yuxarı palatasını ləğv edir və dostları hərbi protestantlardan ibarət yeni heyət yaradır. Amma oğlu atasının ona qoyub getdiyi taxta sahib çıxa bilmir. Hakimiyyət Cromwell-in devirdiyi kralın oğluna keçir və onun qərarı ilə malyariyadan və ya zəhərlənmədən həlak olduğu dəqiq bilinməyən Cromwell qəbirdən çıxarılaraq asılır. Daha sonra isə şaqqalanır. Bu, İngiltərədə vətən xainlərinə verilən bir cəza idi. Film kimi. Filmlər də gerçək hadisələr əsasında hazırlanıb əslində. Təəccüblənməmək lazımdır. Yaratdığı hər obrazı özüymüş kimi canlandıran və bu istedadı sayəsində kino tarixinə adını qızıl hərflərlə yazdırmış Al Pacino'nun da doğum günüdür bugün. 1940-cı ilin bugünü doğulub. İtalyan əsilli Amerika Birləşmiş Ştatları aktyoru, rejissoru, senaristi və prodüseridir. Qadın ətri filmində oynadığı rola görə Oscar mükafatına layiq görülüb. Bundan əlavə Xaç Atası 1, 2, 3, Çapıq Üz və bir çox digər filmlərə çəkilib. Uşaq vaxtı peşəkar beyzbolçu olmaq istəyən Al Pacino kino aləminə qədəm bastıqdan sonra demək olar ki, bütün mükafatları əldə edib. BAFTA, Qızıl Şir, Qızıl Qlobus, Emmy və daha nələr nələr. Azərbaycan kino və teatr aktrisası Həmidə Ömərova da bugün doğulub. Xalq artisti filmlərə çəkilməklə yanaşı, 500-dən artıq bədii filmin dublyajı və səsləndirilməsində fəal iştirak edib. Azərbaycan kinosunda feminizm, Amerika Birləşmiş Ştatları kinosu 1895-1945-ci illər, Amerika kino tarixi kitablarını qələmə alıb. 1986-cı ildən Azərbaycan Dövlət Televiziyasında retro kino zalının aparıcısı, 2002-ci ildə kinoştırıq verilişinin senari müəllifi olub. Sonda təbrik edəcəyim bir də Aysel Teymurzadə var. Müğənni 1989-cu ildə doğulub.